Hacı Əliyevin gözünə mikrob düşüb, üzü şişib. Azərbaycanın sərbəst güləşçisi Hacı Əliyevin son durumuna aydınlıq gəlib. Bu barədə 3 qat dünya və 4 qat Avropa çempionunun özü məlumat verib. O, hazırda özünü normal hiss etdiyini bildirib. Bakıda keçirilən Avropa Olimpiya təsnifat turnirinin 8-də 1 finalında Fransalı rəqibim Həmzət Arsan Merzoyevlə görüşəndə gözüm patladı. Həmin an həkimlər tikiş qoysalar da mübarizəni sona dək davam etdirdim. Buna görə də gözümə mikrob düşüb. İnfeksiya nəticəsində də bütün üzüm şişib. Həkimlərin nəzarəti altında ev şəraitində müalicə alıram. Onlar bildirdilər ki, bu hal 3-4 gün ərzində keçəcək. Qeyd edək ki, Hacı Əliyev Avropa Olimpiya təsnifat turnirində Paris 2024 yay Olimpiya oyunlarına lisenziya qazanıb.